Zaqatalada gəlinlik salonunda yanğın olub. Hadisə bugün saat 13:30 radələrində bazar ərazisində fəaliyyət göstərən Quliyev Vaqif Sultanoğluna məxsus gəlinlik salonunda baş verib. Nəticədə ümumi sahəsi 60 kvadrat metr olan salonun 1 kvadrat metr taban hissəsi yanıb. Hadisə yerinə gələn Zaqatala yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi tərəfindən yanğın söndürülərək yanğının yaxınlıqdakı digər ərazilərə keçməsinin qarşısı alınıb. Yanğın nəticəsində xəsarət alan olmayıb. Fakt araşdırılır.